Sənin qalx evin. 4 bucaq nə idi? Ən azı 3 nöqtədən bir düz xat üzərində olmayan 4 nöqtə. Ən azı 3 nöqtəsi. Ən azı 3 nöqtəsi bir düz xat üzərində olmayan və onları ardıcıl birləşdirən 4 nöqtədən ibarət fiqura 4 bucaqlı deyilir. 4 bucağın daxili bucaqlarının cəmi 360 dərəcəyə bərabərdir. Bəli. Məsəl? Səhv deyirəm. 4 nöqtə. Ən az 3 nöqtəsi bir düz xat üzərində olmayan və onları ardıcıl birləşdirən 4 nöqtədən və 4 parçalayan ibarət fiqura 4 bucaqlı deyilir. Təşəkkürlər. Ən az 3 nöqtəsi bir düz xat üzərində olmayan və onları ardıcıl birləşdirən 4 fiqur. Ən az 3 nöqtəsi bir düz xat üzərində olmayan 4 nöqtədən. Bir düz xat üzərində olmayan 4 nöqtədən və 4 parçadan və onları ardıcıl birləşdirən. Və onları ardıcıl birləşdirən 4 parçadan ibarət fiqura 4 bucaqlı deyilir. Ən az 3 nöqtəsi bir düz xat üzərində olmayan 4 nöqtədən və onları ardıcıl birləşdirən 4 parçadan ibarət fiqura 4 bucaqlı deyilir. Deyil, aysın. Eyvah. Eyvah. Qalx. Paralelogram nə deyilir? Qarşı tərəfə düz paralel və bərabər olan düz bucaqlı paralelogram deyilir. 4 bucaqlı. 4 bucaqlı paralelogram deyilir. Təşəkkür edirəm. Qarşı tərəfə düz paralel və bərabər olan 4 bucaqlı paralelogram deyilir. Bir də. Qarşı tərəfə düz paralel və bərabər olan 4 bucaqlı paralelogram deyilir. Təşəkkür edirəm. Eyvah. Bütün üzləri cüt-cüt bərabər... Paralelogram nə edir? Deyir misin? Arxan. Qarşı tərəfləri cüt-cüt paralel və... Qarşı tərəfləri cüt-cüt paralel və... Bərabər. Bərabər olan cüt bucaqlı paralelogram deyir. Paralelogram deyir. Paralelogram deyir. Qarşı tərəfləri cüt-cüt bərabər və paralelogram... 4 bucaqlı paralelogram deyir. Bir de teşekkür ederim. Karşı tarafları cüt cüt beraber ve paralel olan dört bucaklıya paragram deyir. Evet. Teşekkür ederim. Karşı tarafları cüt cüt ve paralel ve beraber ve paralel olan dört bucaklıya paragram deyir. Teşekkür ederim. Karşı tərəfləri cüt-cüt və karşı tərəfləri cüt-cüt bərabər paralel və bərabər olan 4 bucaqlıya paralelogram deyilir. Paralelogram zəifdir. Elə şey. Nəsan qalx. Düz bucağın sahəsini nəfə tapırlar? Perimetrini nəfə tapırlar? Düz duran deyilər. Düz bucağın sahəsi nəyə bərabərdir? Perimetri nəyə bərabərdir? Mən düz bucaqlığın sahəsi deməli 2 mən 2 vurulsa 2 mən 2 vurdan deyil mən doğru görmədim. Mən anın perimetr deyənin nə anlayırsan? Mən bütün tərəflərin cəmidir. Bütün tərəflərin cəmi. İndi mən səndən soruşuram ki, düz bucağın perimetri düsturu nətərdir? Mən 2 vurulsun mərtəzədə A üstə gəlsin B. Ay sağ. A nədir? B nədir? Mən burada A şeydim. A endi mənim B-də uzunluqdur. Aysın, elmiş. Və sahəsi nətə tapırlar? Mən A-nın sahəsi də mənim A-nın kvadratı. O kvadratı sən ne deyin? Mən deyisəm. Sən deyisin. Mən düzbucaqlığı mənim sahəsi nətə tapırlar? Mən onun eyni uzunluğu mənim hasimlə bərabərdir. Aysın, elmiş. Elmişsin. Bəli. Turgut qalq əvvəl. Turgut, de görüm, düz bucaqlı paralelepiped nəyə deyilir? Bütün tərəflər düz bucaqlı. Bütün üzvləri? Bütün üzvləri düz bucaqlarından ibarət olan fiqura düz bucaqlı paralelepiped deyilir. Düz bucaqlı paralelepipedin neçə üzvü var? 6 dənə üzvü var. Neçə təpə nöqtəsi var? 8. 8 təpə nöqtəsi var. Neçə tili var? 12. Hər bir nöqtədən mənim 3 dənə tili çıxır. Hər bir təpə nöqtədən 3 dənə tili çıxır. Bəli. Yaxşı, hər bir tildə neçə dənə düz bucaq paralelepipeddən? 3. 4 dənə. Demişdim axı, 4 dənə birbiri var, 4 dənə eyni var, 4 dənə uzunluğu var. Orada məsələ var idi. Deyirdi, düz bucaq paralelepipedin tildərinin cəmi məsəl üçün 38-dir. Mən yazdım, 4 vurulsun, 4 dənə A-sı var, 4 dənə B-sı var, 4 dənə Z-sı var. Bir təpədən çıxan tildərini enni, bir təpədən çıxan enni A-nı işarə edirlər, uzunluğunu B-nə işarə edirlər, birbirini C-dir. Bəli. Hər tildən də 4 bərabər sayılır. 4. Aydın oldu, 3 yox, 4 bərabər sayılır. Bildin? Əyləş. Səhət qalx. Kub nə edir səhət? Kub mən bütün tərəfləri
beraber olan bütün üzleri. Bütün üzleri beraber olan düz bucaklıya paralelde kub deyilir. Bir de kubun belə tərifi var ki, bütün tilləri beraber olan, bütün tilləri beraber olan düz bucaq paralelde kub deyilir. Əslində tərif belə. Bütün tilləri, bir də nə? Bütün tilləri beraber olan düz bucaqlı paralelde de kub deyilir. Və tillər onun əməl etdirən tərəfləridir uşaq. Bəli, kubun bütün tərəfləri kvadratlar üzləri tərəfi kubun, desən kubun üzləri nədir? Kvadratlardan. Yəni hər bir üzü nədir? Kvadrat. Aysa. Yaxşı. Kubun səthinin sahəsinin hansı üstünü tapırlar? Kubun səthinin sahəsi müəllim, A kvadratı mən plus A kvadratı plus A kvadratı plus A kvadratı. Neçə A kvadratı yəni? 6 A kvadratı mən. 60 A kvadratı. Bəli. Niyə 6-ya vururuq? Çünki 6-nın özü mən tərəf üzü var. Aysa. 6-nın üzü var ona görə. Elədir. Ayxan qalxaq. Ayxan, kubun yan səthinin sahəsi hansı üstündən tapılır? Yan səthinin sahəsi. Kubun yan səthinin sahəsi. Kubun neçədən yan üzü var? Mən deyim. 4 dənə nəyə var? Yan üzü var. Yan üzü var. Mənim A kvadratı plus 4 dənə A kvadratı, o da 4 A kvadratı. Təkrar edin. Mən A kvadratı, üstə gəlsin A kvadratı, üstə gəlsin A kvadratı, üstə gəlsin A kvadratı, bərabər 4 A kvadratı. Eyvəş. Oldu. Yaxşı, sən mənə dinlən, düz bucaqlı paralelin səthin sahəsi. Bəli, düz bucaqlı paralel. Düz bucaqlı paralelin səthin sahəsi onun eni ilə uzunluğunun 4 misinə bərabər. Eni ilə uzunluğun səminin S səth bərabərdir. 2 vurulsun mörtərsə AB plus BC plus AC mörtərsədən bağlayır. Mən deyim. Rəqəmlərdə yenə vur. Mən. Yalnız mörtərsədə AC plus BC plus C. BC. BC. S səth bərabər. Təşəkkür edir. S səth bərabərdir. 2 vurulsun mörtərsədə AC plus BC plus AC plus BC plus AB. AB. Tillərin növbəni birinə vursan. Çaşma. AB. AC bir de BC. Oğlunda var mı da? Ben onun yazışımdayım. Ne tarz? Harflerin yazışı. O yazışım değil de. Tamam. Ben kubun, düz bucaklı paralelin necə üzü var? Düz bucaklı paralelin mi? Çevrə deyilir. Təşəkkür edirəm.
müstəqil üzərində verilmiş nöqtələr nöqtədən eyni məsafədə yerləşən nöqtələr çoxluğuna çevrə deyilir. Radius nədir? Radius çevrənin mərkəzi ilə onun ixtiyar nöqtəsini birləşdirən parçaya radius deyilir. Vətər nə deyilir? Vətər çevrənin mərkəzi ilə onun ixtiyarı yox. Biləmə çevrənin mərkəzi ilə onun düzdürsən. Çevrənin mərkəzi ilə onun ixtiyarı nöqtəsini birləşdirən parçaya vətər deyilir. Vətər bu radius deyilir. Vətər nə deyilir? Çevrənin mərkəzi ilə Çevrənin iki ixtiyarı nöqtəsini birləşdirən partiya vətər deyilir. Çevrənin iki ixtiyarı nöqtəsini birləşdirən partiya vətər deyilir. Diametri nədir? Diametri mərkəzdən keçən vətərə diametri deyilir. Mərkəzdən keçən vətərə diametri deyilir. Mərkəzdən keçən vətərə diametri deyilir. Diametrin və radiusun arasında nə əlaqə var? Diametri radiusun 2 mislinə bərabərdir. Bəli, diametri radiusun 2 mislinə istəyir. Diametri vətər ən böyüdür. Bəli, vətərləri. Vətərləri ən böyüdür. Mərkəzdən keçəndə o ən böyük vətər olur. Mərkəz ortadakı nöqtədir. Bəli, ən yüksəsi olur. Bəli, aysın. Əyləş. Məhəmməd Qalax, düzbucaqlı sahəsi necə tapılır? Düzbucaqlının sahəsi onun eni ilə uzunluğunun hansinə bərabərdir? Bəs perimetri? Düzbucaqlının perimetri onun eni ilə uzunluğunun cəmi kümsünə bərabərdir. Doğru. Düzlü şəklini deyə bilərsən mi? Mənim perimetrin 2... P bərabərdir, mənim 2 vurulsun, mörtəcədə A, B üstə gələk. A, B, A, C, düz bucaq B-dən uzunluğu. Bəli, A, elidir, B-dən uzunluğu. 2 vurulsun, yəni onun 2 mislinə bərabərdir. Aysa o. Kvadrat nəyidir? Kvadrat. Mənim kvadrat. Həm şək çəkildi, nəyə kvadrat edir? Mənim kvadrat. Bütün tərəfləri bərabər olan düz bucaqlıya kvadrat deyilir. Kvadratın perimetrinin necə tapılmaz, sahəsini necə tapılmaz? Kvadratın perimetri onun bir tərəf uzunluğunun kvadratına bərabərdir. Kvadratın 4 bərabər tərəfi var axı. 4 bərabər tərəfin toplamı bir tərəfin uzunluğunu 4-ə vurmaq. Bu deməkdir 4 vursun axı. Bəli, kvadratın perimetri nə olduğunda? 2-dirsə, mən bunu 4-ə vurmaq, 8-dirsə, mən kvadratın perimetri Mən kvadratın perimetri, perimetri bərabərdir, mən A üstə gələk B. Yox, mən deməli, ağzımıza dediyi artı ki, kvadratın bütün tərəfində bərabərdir. 4 vur A. B-də iş var orada. Kvadratın 4 vur A. Qaydada yaxşı bilmirsən A. Çox deyilsin. Məhsul çıxılanı tapmaq üçün nə etməlisindir? Məhsul çıxılanı tapmaq üçün fərqin üzərinə... Azalandan fərqi çıxmaq lazımdır. Azalandan fərqi çıxmaq lazımdır. Eyni etsin, o daha çaxır. Məhsul azalanı tapmaq üçün məhsul. Məhsul azalanı tapmaq üçün fərqi üzərinə məlum azalanı gəlir. Məlum çıxılanı gəlmək lazımdır. Çıxılanı gəlmək. Bir də təşəkkür edəm. Məhsul azalan tapmaq üçün fərqin üzərinə məlum çıxılan gəlmək lazımdır. Bəli, bəs məhsul vurubu tapmaq üçün? Məhsul vurubu tapmaq üçün hasını məlumluqa bölmək lazımdır. Bəli. Məhsul böləni tapmaq üçün? Məhsul böləni tapmaq üçün bölünəni qismətə bölmək lazımdır. Bəs məhsul bölünəni tapmaq üçün? Məhsul bölünəni tapmaq üçün bölünəni qismətə vurmaq lazımdır. Böləni qismətə vurmaq lazımdır. Bəli, əlbəttə. Dur, təlimləri. Məhsul toplanı tapmaq üçün cəmlə mənim toplanı çıxmaq lazımdır. Məhsul çıxmaq tapmaq üçün yəni? Azalana fərqi çıxmaq lazımdır. Məhsul böləni tapmaq üçün? Mənim bölməm qismətə bölmək lazımdır. Məhsul vuru tapmaq üçün? Hasını əqba bölmək lazımdır.
Məhsul bölünən tap olsun. Bölünən qismə tərəfindən bölünən tap olsun. Məhsul çıxılan tap olsun. Azanlı fərqi çıxmaq lazımdır. Məhsul azanlı tap olsun, fərqin üzərindən mən çıxılanı alıb çıxmaq lazımdır. Matrizə nə deyilir? Əşyalar zaman üçün istifadə etdiyiniz ədələr, natural ədələr, natural ədələr, mərdəbə çoxluq edir. Sadəcə. Natural ədələr. Sonra sonra. Natural ədələr sizə başlayır. Mən birdə. Niyə sıfırdan başlayır? Mən çünki hər şey başlayanda birdən sayır. Allah, dəyəm də. Mən çünki birdən sayırım. Bəli, hər şeyi birdən sayır. Bəli, sıfırdan sayıb olmur. Bəli, sıfırdan əgər... Matur ətlərdə qarır. Matur ətlərdə qarır. İnsanlar çoxluğu. Çoxluları Latin alfabetinin böyük hərflərini işarə edir. Çoxluğun elementə çoxluğu, yox, çoxluğun o elementə çoxluğu təşkil edir. Çoxluğun elementi deyilir. Məsələn, 5-ə bölünən 2 rəqəmli ədədlər çoxluğu 5, 10, 15, 20, 30, 35, 40. Mən 100-ə mən 100 ola bilməz. Çünki mən 3 rəqəmli. Amma bizdə mən 2 rəqəmli deyim. Mən 95-ə qədər olar. O sonluq. Mən sonlu çoxlu deyim nə? Sonlu çoxlu deyim nə? Hə, sonlu çoxlu. Sonsuz çoxlu misal göstər. Sonsuz çoxlu var. 6-ya. Mən 5-i bölünən. Bəli. 5-i bölünən ədəd çoxlu. Hə. Çəkil olsun sana. Mən çəkil olsun. Mən 10-a bölünən. Mən sonsuz çoxlu 10-a bölünən. Mən 10, 20. Nəsə. Aşağı qoymuşsan. Desən, sadəcə desən 5-i bölünən ədəd çoxlu deyirsən sən təkcə. Demək bu sonsuzdur. Bir də var deyirsən ki 5-i bölünən 2 rəqəmli ədəd çoxlu. Onda sonludur. O 2 rəqəmi nəsb edirsən da. 95-i tutarır. Hə, bəli. Onda 3 rəqəmli ola bilməz. Çünki bizə 2 rəqəmli. 2 rəqəmli. Şərt qoyulursa. Bəli, boşluq nədir? Heç bir elementi olmayan çoxla boş çox deyilir. Boş çoxla mən... Ad çoxlu nə deyilir? Əgər ad çoxluğun hər bir elementi 5 çoxluğuna dağılırsa, o ad çoxluğun 5 çoxluğuna ad çoxludur. Əgər ad çoxluğun hər bir elementi 5 çoxluğuna dağılırsa, 5 çoxluğun hər elementi ad çoxluğuna dağılırsa, A və B çoxluğuna bərabər Bərabər çoxlar bir-birlərdən nəyə ilə fərqlərdilər? Çoxların birləşməsi nə tapılırlar, kəsilməsi nə tapılırlar? Çoxların birləşməsini, çoxların birləşməsini tapmaq üçün... Çoxun geçməsi tapmaq üçün, nəsə çox oynayacaq, yəni 3-4 çoxun artıq eləməsi 10 üzərə. Biraz aşkın, asta suplanışa bilərsiniz. İki çoxun geçməsi tapmaq üçün... Yavaş, biraz da yavaş. Yəni, iki çoxun birləşməsini tapmaq üçün, elmetlər sayı çoxun elmetini yazıb, elmetlər sayı çoxun çoxun birinci yazıb, digər çoxun artıq eləməsi 10 üzərə əlavə etmək lazımdır. Digər çoxun artıq eləmətlərini 10 üzərə əlavə etmək. Birinci yazdım çoxun üzərində indi bir əlavə etmək. İki çoxun birləşməsini tapmaq üçün, İki çoxun birləşməsini tapmaq üçün o elementlərini yazıb. Elementlərin sayı çox olan çoxunu elementlərini yazıb, digər çoxlu isə artıq olan elementlərə əlavə etmək lazımdır. Qaydalara təşkil edilməsin. Çox pis. Çoxluların kəsməsini də tapırlar. Çoxluların kəsməsini tapmaq üçün. Çoxluların kəsməsini tapmaq üçün. Mən eyni rəqəmlərim. Yəni ki, mən A kəsilsin, B bərabər. Kəsmə tərifini deyə bilərsən mi? İki çoxlu kəsməsin. İki çoxluğun? İki çoxluğun orta elmetləri təkcil olan çoxluğun kəsməsi. Çoxluğun çoxluğun kəsməsi deyilir. Təşəkkür edin. İki çoxluğun orta elmetlərinin kəsməsini. Ortak elmetlərinin elmetlərindən təşkil olan təşkil olmuş. Təşkil olmuş çoxluğa kəsilən. Bu çoxluğun kəsməsi deyilir. Təşəkkür edin. İki çoxluğun orta elmetlərindən kəsilən təşkil olmuş çoxluğa çoxluğun təşkil olmuş. Orta elementlərdən. Orta iki çoxluğun təşkil olmuş. Orta elementlərdən çoxluğun orta elementdən təşkil olmuş çoxluğa bu çoxluğun kəsməsi. Başa düşə deyirsən. Mən deyirəm ki, deyirəm. İki çoxluğun təşkil olmuş. Nəyin təşkil olmuş? Ortak elementlərdən təşkil olmuş çoxluğa bu çoxluğun kəsməsi deyilir. İki çoxluğun ortak elementlərdən təşkil olmuş çoxluğa bu çoxluğun kəsməsi deyilir. İki çoxluğun ortak elementlərdən təşkil olmuş çoxluğa bu çoxluğun kəsməsi deyilir. İki çoxluğun ortak elementlərdən təşkil edilmiş çoxluğa bu çoxluğun kəsməsi deyilir. İki çoxluğun ortak elementlərdən təşkil olmuş çoxluğa bu çoxluğun kəsməsi deyilir. Qaydalar zəif olur. Eynəş. Bəs uşaqlar bu qədər. İndi keçdik testlərə. Aykan, sen mi zayıfsın ha? Zayıfsın. Siz sana zayıfsın. Sana biraz zayıfsın. Teşekkür ederim Asım. Ben zayıfım.